Azərbaycan Milli Məclisində Xankəndi Seçki Dairəsini təmsil edən deputat Tural Gəncəliyevin təşəbbüsüylə Qarabağ ermənilərinin müraciət və şikayətləri üçün WhatsApp nömrəsi açılıb. Tural Gəncəliyevin sözlərinə görə hazırda bu nömrəyə ermənilərdən hər gün onlarla müraciət daxil olur. Xankəndi şəhərində yaşayan ermənilər Bakı ilə əlaqə saxlayıb onlara kömək göstərmələrini istəyirlər. Müraciətlər həm də onu göstərir ki, ermənilər arasında müharibə istəməyənlər də var. İndi onları yalnız Azərbaycanda hansı şərtlərlə yaşayacaqları maraqlandırır deyə Gəncəliyev açıqlamasında bildirib. Bəs ermənilər Xankəndinin deputatından nə istəyirlər? Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, deputat müraciətlərin daha çox işlə təmin edilmə, mülkiyyət hüquqları və şəhərdəki su problemi ilə əlaqədar olduğunu bildirib. Hər gün demək olar ki, müxtəlif kateqoriyalı insanlar müraciət edir. Yaşlı, gənc nəslin nümayəndələri fərqli dillərdə suallar ünvanlayırlar. Amma əsas mövzu gələcəkdə Azərbaycan vətəndaşı kimi yaşamaq, pasportun əldə edilməsi ilə bağlıdır. Əsasən də iş yerləri, mülkiyyət hüquqları, onların hazırda yaşadıkları yerlərdə öz həyatlarını, fəaliyyətlərini davam etdirib etdirməyəcəkləri kimi məsələlərdə müraciətlər ünvanlanır. Tural Gəncəliyev bildirib ki, ermənilər üçün məxvilik çox vacibdir. Mənə müraciət ünvanlayan insanlar kimliklərinin gizli olmasını istəyirlər. Çünki revanşist soydaşları onları ölümlə təhdid edə bilərlər. Onlar bizdən kömək umur. Bu da onu göstərir ki, ermənilər artıq Azərbaycan hakimiyyəti qanunları çərçivəsində yaşayacaqlarını və yaşadıqlarını indidən anlayırlar. Azərbaycan qanunlarına, ərazi bütövlüyünə hörmət edən erməni əsilli vətəndaşlara müvafiq şəkildə hüquqi yardım etməyə və hər bir deputatın öz seçiciləri üçün edə biləcəyi nə varsa o məsələlərdə kömək göstərməyə çalışacaq deyə Tural Gəncəliyev əlavə edib.